Salam, hoş gördük izleyiciler. 24 dəqiqəlik proqramımızda yenə də sizindik. Ölkədə artıq son 4-5 ay ərzində artıq 5-ci icra hökuməti başçısıdır ki, həbs edilir. Özü də rayon səviyyəsində, icra hökumətində, icra strukturunda çalışan onun əməkdaşları ilə birlikdə, artıq keçmiş əməkdaşları ilə birlikdə və ümumiyyətlə nələr baş verir? Ən son icra başçısı isə İmişlidə həbs olundu. O qara maskallar deyirlər, yenə əhali arasında. Həmin qara maskalların bu dəfə nəsibi İmişli icra hökumətinin başçısı oldu. Ümumiyyətlə, İmişlidə nə baş verir? Bu həbslərin, həbslər dalğasının mahiyyəti nədən ibarətdir? İmişlidə William Hacıyevin həbsi üçün kifayət qədər faktlar vardır. Bütün bu suallara aydınlıq gətirməkdən ötürü Ümid Partiyasının sədr mavini, Konflikt Az saytının baş redaktoru, elə əslən İmişlidən də olan hörmətli Hacı Bakir Həsən bəyini bugünkü verişimizə dəvət etmişik. Bakir bəy, xoş gördük. Xoş gördük. Əvvəla şəxsən sizə və kanalınızın rəhbərliyinə dəvət üçün özlərinin təşəkkürümü bildirirəm. Hörmətli televiziya tamaşaçılarını salamlayıram. Və bir daha minnətdaram ki, məni bugünkü verilişə dəvət etmişsiniz. Biz təşəkkür edirik ki, gəldiniz və mən uzun illərdir sizin saytı da izləyirəm, sizin fəaliyyətinizi izləyən biri kimi. Uzun illərdir ki, İmişlidə baş verənlər haqqında aşağı-yuxarı yazanlardan biri də sizsiniz, bəlkə də birincisisiniz siz. Ona görə bizim ilk ünvanımız elə Hacı Bakir Həsən bəyli oldu, siz oldunuz. Mən çox istəyərdim ki, elə suala ilk bundan başlayaq. İmişlidə nə baş verir? Və verilişin əvvəldə də qeyd etdiyim kimi, icra başçısının həbsi üçün kifayət qədər səbəblər var idimi və bu icra başçısının həbs olunması ilə rayonda hansı yeniliklər ola bilər? Təbii ki, suallarımızın davamında bunu sizə deyəcək. Buyurun, söz sizin. Təşəkkür edirəm. Rüfət bəy, öncədən deyim ki, Churchill'in bir gözəl sözü var. Deyir ki, özünüzə sağlamlıq və var dövlət arzulamazdan daha əvvəl gözəl bəxt arzulayın. Və əlavə edir ki, Titanikdə hər kəs sağlam idi və varlı idi, lakin bəxti gətirilənlər qurtuldular. Diqqətinizə çatdırım ki, Azərbaycan xalqı onu idarə edənlər, demək, sarıdan bəxti gətirməyən xalqlardandır. Çox qəribədir ki, zaman-zaman bu tip məsələlər ən ali iradə tərəfindən səsləndirilib, lakin məsələ uzun müddət idi ki, demək, müşahidə formatında davam edirdi. Əvvəla biz arzulayaq ki, İmişlidə baş verənlər, belə deyək də, demək, pandemiya fonunda kampaniya xarakteri daşımasın. Bu, digər rayonlarda nəzərdə tuturam. Amma pandemiyadan öncə də sözsüz ki, sözsüz ki, deməli, William Hacıyevin İmişliyə rəhbərliyə təyin olunan müddətdən onun qanuna zidd əməlləri davam edirdi. Öncə onu diqqətsiz çatdırım ki, bəzən bir rayonun icra başçısını digər bir rayona icra başçısı təyin edəndə adını islahat qoyurlar. Əslində, William Hacıyev Göl-Göl rayonundan Samux rayonuna, sonda da artıq bir, səhv etmirəmsə, bir 8 ildir İmişliyə rəhbərlik edirdi. William Hacıyevin bütün fəaliyyətinin ana xətti mənimsəməkdir. Bütün fəaliyyətinin ana xətti qanunların ziddinə getməkdir. Yəni, bununla bağlı biz onlarla yazılar yazmışıq, müraciətlər etmişik. Vətəndaşların bizə, deməli, bu və ya digər formada müraciətləri olmuşdu. Biz onların audio müsahibələrini, yazılı müsahibələrini dəfələrlə dərc etmişik. Çox qəribədir ki, məsələn, dövlət başçısı məndən bəzi hallarda məlumatları gizləyirlər və mən öz köməkçilərimdən, yəni əslində jurnalistləri özünü köməkçi hesab edirdi. Mən mətbuatdan alırdım bu informasiyalar deyirdi. Necə olurdu ki, Konflikt Az saytı 10 gündən sonra 5 il tamamdır ki, Konflikt Az saytı fəaliyyət göstərir və fəaliyyət göstərdiyi gündən William Hacıyev də daxil olmaq şərti ilə
digər məmurların qanunsuz əməlləri ilə bağlı onlarla yazılar dərc olunur. Əsasən imişliklə bağlı. Əsasən də bu imişliklə bağlı biz daha niyə görə mən həm kökən baxımından deməli mən imişlikdən olduğum üçün orada daha geniş informasiyalar ala bilirdim. Məsələn William Hacıyev nələr edirdi? İmişlidə William Hacıyev bütün deməli əksər yararlı torpağı, əkin üçün yararlı torpaqları ayrı-ayrı işbazlara, demək qum çınqıl çarxanası üçün deməli satırdı. Karyer yeri. Deməli həmin yerlər əgər bir neçə hektar deməli sahə satılırdısa, əkin sahəsində yararlı yerlər satılırdısa, bilirsiniz ki, həmin dəryaçalar yerin təkindən qum çınqıl çıxarılandan sonra deməli həmin dəryaçalar böyüyürdü. Böyüdükcə daha deməli geniş ərazini əhatə edirdi. Bu tək belə deyək də əkin sahələrinin getdikcə William Hacıyevin təşəbbüsü ilə aradan çıxması demək deyildi bu. Həm də yerdə qalan əkin sahəsi üçün, yerdə qalan orada sakinlər üçün ciddi təhlükədir. İmişli bəlkə yeganə rayondur ki, ən çox orada qum çınqıl çarxanaları fəaliyyət göstərir. Məsələ bundan bitmirdi. İmişli bəlkə də Azərbaycanda yeganə rayondur ki, şəhərin o deməli iki yerə bölən su kanalının üstünə beton piltələr qoyulub, üstündə müxtəlif təyinatlı kommersiya obyektləri tikilib. Və çox qəribədir ki, William Hacıyev ora deməli sərəncamlar verir. Adama sual verirdim ki, sən suyun üzərinə mi sərəncam verirsən? Yəni William Hacıyevin qanun pozuntuları bununla yekunlaşmırdı. Məsələn, bayraq meydanının bir addımlığında ki, o bayraq ki bizim üçün qutsaldır, atributlarımızdan biridir. Bayraq meydanının bir addımlığında asfalt örtüyün üzərinə, yəni yolun kənarına sərəncam vermişdi, orada pivəxana fəaliyyət göstərir. Bayraq meydanının bir addımlığında. Mən bununla bağlı William Hacıyevə müraciət eləmişdim. Mən bununla bağlı William Hacıyevlə deməli belə deyək də mübarizə aparırdım ki, olmaz bu tip məsələlərlə bağlı bu cür addımların atılması. Məsələ bununla bitmirdi. William Hacıyev əyalətdə nə qədər qanunsuz işlər görən, qanuna zidd fəaliyyət göstərən bu və ya digər formada məmurların əməllərini həmişə ört basdır edirdi. Nəzərə alın ki, Mədəniyyət İdarəsinin müdürü küllü miqdarda dövlət əmlakını mənimsədiyi üçün adam həbs edildi. Səhv etmirəmsə 90 min vəsait mənimsəmişdi. Yəni, belə deyək də, məhkəmənin ortaya çıxartdığı rəqəm idi. William Hacıyev rayonda fəaliyyət göstərən dövlət müəssisələrinin rəhbərlərindən və digər imkanlı şəxslərdən o 90 min manatı yığıb deməli dövlət büdcəsinə ödədi, həmin adam həbsdən çıxardı. Sənin nə məqsədin var? Niyə maraqlanırsan bu məsələ ilə bağlı? Bu gün də rayonun maliyyə idarəsinin rəisi Rəhim Rəhimov bu gün də maliyyə idarəsinin rəisidir. Rəhim Rəhimov əgər dövlət başçısı demək həbs olunmayıb. Xeyr, bu gün də demək, hətta nəyin çəpsi olunmayıb, məndə olan məlumata görə deməli, regional maliyyə idarəsi yaradılır. Regional maliyyə idarəsinin rəisi olmaq arzusundadır Rəhim Rəhimov. Rəhim Rəhimov deməli, özünün 50 illik yubileyini rayonda böyük atəşfəşanlıqla, səslə, küylə keçirtdi və bu bütün mətbuat yazdı, başda konflikt adlı saytı olmaq şərti ilə. Bu o vaxt dedi ki, üzr istəyirəm Rüfət müəllim, bu o vaxt dedi ki, ölkə başçısı özünün deməli 50 illik yubileyini Ağcabədidə qaçqınlarla, məcburi köçkünlərlə keçirmişdi. Bu tək bir fakt deyil. Yox, biz indi nəyə görə Maliyyə Şöbəsinin müdürü deyirik? Rayonda əgər korrupsiya halı varsa, rüşvət halları varsa və ölkədə hətta təhlükəsizlik xidməti belə icra başçını həbs edirsə, Maliyyə Şöbəsinin müdürü, yəni Maliyyə İdarəsinin rəisinin bu prosesdən kənarda qalması absurd görünür. Yəni müzakirə buna görədir. Əlbəttə absurddur. Bilirsiniz nəyə görə absurddur? Əvvəla ona görə absurddur ki, o 90 min vəsait deməli Mədəniyyət İdarəsindən yoxa çıxanda və yaxud hansı məqsədlərlə istifadə olunanda Maliyyə İdarəsinin rəisi hara baxırdı bu məsələlərdə. Bu bir ikincisi, sənin qoruduğun Maliyyə İdarəsinin rəisi deməli, həmin o səsküylü yubiley tədbirindən cəmi bir neçə ay sonra rayonda fəaliyyət göstərən şadlıq evlərinin birində sərxoş vəziyyətdə başqa bir dövlət məmuru ona disko demək ki, mahnısına rəqs etdiyini irad tutduğu üçün döyüb xəsarət yetirmişdi. William Hacıyev yenə onu qorumuşdu. Ümumiyyətlə, İmişlidə ara-sıra sizin saytlarda rast gəlirdik. Bu məmurların insanlara qarşı fiziki güc tətbiq etmələri sanki ənənəvi hal alıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin İmişlidə rayon şöbəsinin bu gün sabiq olan rəhbəri
Neyinki öz işçisini, hətta vətəndaşının belə ona, belə deyək də, ünvanladığı sual xoşuna gəlməyəndə onu döyürdü. Fiziki xəsarətlər yetirirdi. Və rayonun hüquq mühafizə orqanları bu məsələni bilirdilər və örtbastır edirdilər. Bakir bəy, jurnalistlərə münasibət necə olub İmişildə? Hər halda siz ara sıra gedimsiz, araşdırma aparmışsınız. Bilirsiniz, mən istəyirəm hər şey açıq danışaq. William Hacıyevin müəyyən etdiyi jurnalist qrupu var idi ki, William Hacıyev onlarla illər uzunu dostluq elədi. Çünki mən bu adları da bilirəm, kimlərlə dostluq eləyirdi, dostluğun formatı hansı formadaydı, bunu bilirdim. Amma mən onu da bilirdim ki, bugün yəni o dünyasını dəyişib həmin jurnalist, əslən İmişildəndir, fəaliyyət göstərirdi. Deməli, həmin jurnalist hətta prezidentin şəkli dərc olunmuş qəzeti William Hacıyevlə, deməli, William Hacıyevin kabinetindən çıxarkən bələdiyyə sədrinə o qəzeti vermişdi, bələdiyyə sədri alıb onu. Deməli, sifətinə çıxmışdı həmin gəzdi. William Hacıyev də gülümsənərək çıxıb getmişdi. Bəlkə, Bakir bəy, bizim əməkdaşlarımız da hazırlayıblar həmin süjetləri. Deməli, William Hacıyevin o mülkləri ki, var idi. Bəlkə bu jurnalistlərə qarşı münasibətinin sonucu idi ki, həmin o mülkləri ilə bağlı süjetlər yayıldı və bizim, mən istəyərdim həmin süjetləri izləyək. William Hacıyev, İmişlidə ola-ola Bakıda hansı obyektləri var imiş, başqa yerlərdə hansı ona mənsub olan obyektlər var imiş. O süjeti izləyək və onunla söhbətimizi davam etdirək. William Hacıyevin sərvəti ilə bağlı mətbuatda siyahı açıqlandı. Belə ki, icra başçısının Bakı şəhəri Həsən Əliyev və Teymur Əliyev küçələrində qiyməti 25 milyon manat civarında olan villa, sahil metrosu üzərindəki çox mərtəbəli binada 5 otaqlı və Nərmanov rayonu Sabit Rəhman küçəsində mənzillərin olduğu bildirilib. Bundan əlavə, icra başçısının İmişli rayonunda və Gəncə şəhərində mənzillərinin olduğu da qeyd edilib. Dubai və Qazaxıstanda milyonluq tikinti biznesləri, İmişli, Daşkəsən, Gəncə, Göygöl rayonu və Bakıda müxtəlif ticarət obyektləri, torpaq sahələri, şadlıq evləri və mülkləri mövcuddur. William Hacıyevin oğlu Məhəmməd Hacıyevin isə öz növbəsində qiymətli avtomobil kolleksiyası var. Belə ki, Məhəmməd Hacıyev 10 PP369 dövlət nömrə nişanlı Bentley, eyni nömrə nişanlı Land Rover, 90 AA369 dövlət nömrə nişanlı Mercedes S-Class, həmçinin son model Mercedes Gelandewagen-ə sahibdir. Davam edirik, əziz izləyicilər. Proqramımızın bugünkü qonağı Ümid Partiyasının sədri müavini, Konflikt Az saytının baş redaktoru Hacı Bakir Həsənbəylidir. Hacı, gördüyünüz kimi, burada William Hacıyev icra başçısı kimi, bəlkə də bu analoji hal çox yerlərdə müşahidə oluna bilər. Amma bugün bizim söhbətimizin mövzusu məhz İmişli ilə bağlı olduğuna görə biz belə bir sonuc əldə edirik ki, bu icra başçısı bu mülkləri necə əldə edib və bu süjetlərin mən səhv etmirəmsə elə William Hacıyev dərhal həbs olunan kimi başqa saytlarda da bəzi bunun haqqında məlumatlar getmişdi. Amma biz təbii ki, bu məlumatı dünən gecə vermişik, yəni həbsdən çox sonra vermişik. Rüfət bəy, diqqətinizə çatdırım ki, ötən gün zamanı ilə, dəqiqliklə deyəcəm, 1-19 dəqiqə işləmiş mənim işildən zəng gəldi ki, Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları İmişli rayonun icra hakimiyyətinin inzibatı binasına daxil oldular. Sözsüz ki, mən məlumat bir tərəfli olduğu üçün məlumatı dərc etmədim, amma qısa zaman sonra hakimiyyətin bu və ya digər formada himayə etdiyi müxtəlif deməli mətbu orqanları, saytlar həmin informasiyanı dərc etdilər. İnformasiyanı dərc etdilər və həmin informasiyanın dərcindən cəmi bir saat sonra həmin saytlar William Hacıyevin bugün də sizin də təqdim etdiyiniz deməli, sərvəti haqqında məlumat verdilər. William Hacıyev əyalətdən, yəni İmişildən Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən Bakıya gətirilib. Bununla bağlı hər hansı bir rəsmi məlumat verilməyib. Hər hansı deməli, əmlakı ilə bağlı araşdırmalar və onun nəticələri, onun siyasi ortada yoxdur. Necə oldu ki, həmin bu illərlə himayə olunan saytlar bu əmlakı deməli, təqdim etdilər? Deməli, əvvəlcədən məlumatları var imiş. Əvvəlcədən bu adamlar William Hacıyevin tanıyırmışlar. Əslində, William Hacıyev tək deyil. Bugünlər konkret əyalətlə bağlı danışırıqsa, bugünlər konkret əyalətdə Sabirabad rayon icra hakimiyyətinin başçısı, Saat rayon icra hakimiyyətinin başçısı fərqli zehniyyətə malik adamlar deyillər. Nəzərə alın ki, Sabirabad rayon icra hakimiyyətinin başçısı uzun illər Saat rayon icra hakimiyyətinin başçısı işləyib. Yəni, yer dəyişmə oldu orada. Bilirsiniz, belə. Çox təəssüf edirəm ki, deməli, Sabirabad rayonunun mərkəzi ilə Saatlı rayonunun mərkəzinin arasında cəmi 10 kilometr məsafə var. Biz
Deməli, bu rayon icra başçısı da digər rayona təyinatına islahat qoyur adına. Və Sıraqəddin müəllimin Sabirabad rayon icra hakimiyyətinin başçısı, Saatlı rayon icra hakimiyyətinin başçısı olan vaxt da hansı əməllər törətdiyi, insanlarla, vətəndaşla, məmurla, hətta belə öz tabircilində olanlarla hansı formada davrandığı bütün mətbuat bilir, bütün Azərbaycan bilir. Müxalif zehniyyət adam ümumiyyətlə qəbul etmək istəmir. Yəni bu adam illər uzunu Sabirabad saatında rəhbərlik etdiyi halda Sabirabada gəlməsə bu nədir? Mən sizdən bir şey soruşmaq istəyirəm, Bakir bəy. Daha hansı rayonun növbəsi çata bilər? Bax, mən istəyirdim o kontekstdə dəyərləndirək. Mən istəyirəm yeni təyin olunan heç olmasa iki rayondan bağlı. Buyurun, buyurun. Deməli müzakirə aparaq, sonra keçək sizin dediyiniz konkret sualı. Məsələn bu yaxınlarda mətbuatda bir səs yazısı, audio yazı yayıldı. Şamaxı rayon icra hakimiyyətinin başçısı bildi ki, yeni təyin olunub. Deməli, adamın tabiçiliyində olan bir məmur rayon sakinlərindən bir xanımla 5000 manat rüşvət aldığını təsdiq edir və ona Şamaxı ləhcəsi ilə qadoyalım 500 manatı da ver deyə onu kəsmə, onu da ver deyə müraciət edir. Əslində, hörmətli Tahir Məmmədov bununla bağlı həmən hüquq işləmlərinə başlanması üçün tapşırıq verməlidir. Bu bir ikincisi. Yeni təyin olunan şəxslərdən biri Xətai rayon icra hakimiyyətinin başçısı Rafiq Quliyevdir. Nəzərə alaq ki, Rafiq Quliyev 20 ilə yaxındakı Xətai rayon icra hakimiyyətində işləyir. Rafiq Quliyevi mən yeni kadr hesab etmirəm. Rafiq Quliyev təyinatından ən qısa zaman sonra ölkədə parlament seçkiləri keçirildi. Ölkədə keçirilən parlament seçkilərindən dərhal sonra Mərkəz Seçki Komissiyası Xətai rayonunda olan 4 dairə seçki komissiyasından ikisinin deməli nəticəni ləğv etdi, bir dairədən 7 məntəqəni ləğv etdi. Dövlət büdcəsinə mən hesablamışdım 904 min manat təxminən deməli ziyan dəymişdi. Bu qədər deməli məbləğin, bu qədər ziyanın fonunda necə ola bilər ki, hələ bu şəxslərlə bağlı, nə iki dairə sədri ilə bağlı, nə o 7 məntəqənin deməli sədri ilə bağlı, nə rayonun yeni təmin olunmuş icra hakimiyyətinin başçısından bağlı, hər hansı bir hüquqi işləmə start verilməz. Yəni açıq-aşkar cinayət faktlarıdır. Açıq-aşkar, bəli, burada cinayət faktları var. Doğru. Dövlət əmlakının israf olunmasıdır bu faktlar və indiki dönəmdə 100 min manatlarla vəsaitdir. Bu bir ikincisi. Məsələn, biz deyirik ki, yeni təfəkkür, islahatlar gedir, yeni təfəkkür və s. bəlaxır. Məsələn, Rafiq Quliyev ölkədə oliqarx məmurlardan bir hesab olur. Xətai rayon icra hakimiyyəti. Əvvəl də Xətai rayonunda çalışır. Xətai rayon icra hakimiyyəti başçısında, deməli, adam təlimatçılıqdan gəlmişdi şöbə müdürünə, Mavin, birinci Mavin və bu günlərdə, deməli, adam icra hakimiyyətinin başçısıdır. Nəzərə alın ki, mən rayonda baş verən qanunsuzluqlarla bağlı ki, o qanunsuzluq de-facto Rafiq Quliyevə məxsus deməli kommersiya obyektində baş verir. Mən bununla bağlı Rafiq Quliyevə deməli müraciət edirəm. Rafiq Quliyev mənim müraciətimə heç bir cavab vermir. Halbuki mənim təqdimatımda nə dediniz? Ümid Partiyası sədrinə mavini, konfliktizasiya saytının başıdır və s. bəlaxır məsələlər. Bəs sıravi vətəndaş Rafiq Quliyev necə işitəcəkdir? Bəs heç bir siyasi tərəfi olmayan sadə vətəndaşı Rafiq Quliyev necə işləyəcəkdir? Əgər islahat nəticəsində Rafiq Quliyev kimlə hakimiyyətə gələcəksə, icra hakimiyyət təşkilü təyin olunacaqsa, onda qardaşım, bunun adı islahat deyildir. Bunun adına nə düşünürsünüz, düşünün, islahat qoymayın. Mən eyni formatda, deməli, narazılığımla bağlı Ərzəni Prezident Administrasiyasına, Cənab Prezident... Cavab aldınız mı? Adına ünvanladım. Mənim, Rüfət müəllim, mənim konkret hüququm var. Azərbaycan Konstitusiyasının 57-ci maddəsinin birinci hissəsində mən vətəndaş kimi müraciət etmək hüququm var. Və mənim müraciətimə cavab verməyə borçludur Azərbaycan hökuməti və aidiyyəti strukturlar. Amma bugünə qədər heç bir cavab almamışdır. Halbuki, Prezident, deməli, Milli Məclisdə son çıxışında, demək ki, xalqa çağırış etmişdi. İctimai nəzarət funksiyası çox yavaş gelir. Məktublarla müraciət edin. Administrasiya artıq həmin administrasiya deyil. Artıq fərqli insanlar var, fərqli münasibətlər var. Əvvəl malalayırdılar, gizlədirdilər ifadəni mən olduğu kimi diqqətə çatdırıram. Mən bu günləri Kanal 13 vasitəsilə Azərbaycan Respublikasının Prezidenti hörmətli İlham Əliyevə müraciət edirəm. Sizin artıq Prezident administrasiyasında yeni şəxslər var dediyiniz çıxışınızdan sonra mənim etdiyim müraciət niyə Prezident Administrasiya tərəfindən bugünə qədər cavab verilmir? Prezident Administrasiyası vətəndaşın müraciətinə, həm də
təvəzzühatdan uzaqla çıxsa, ictimai tanıtımı olan, bəli, siyasi belə deyək də, fəaliyyəti olan bir vətəndaşın münasibətinə, mənim köməkçimdir dediyin jurnalistin müraciətinə cavab verməyəcəyi təqdirdə Xətari rayon İcra Hakimiyyətinin başçısı Rafiq Quliyevin cavab verməsi təbiidir. İmişli rayon İcra Hakimiyyətinin başçısı William Hacıyevin cinayət əməlləri təbiidir. Seçki məsələsi dedik, mən bir məsələni də diqqətimdən çıxmamış üçün nəzərə çatdırım. Deməli, bu qanun pozuntuları ola bilsin ki, dövlət təhlükəsizlik xidməti mənim söyləyəcəyim faktların bilə bilməzlər. Yəni, onların, ola bilsin ki, o məlumatları, mən üzr istəyirəm, özümü çox bilmiş kimi qələmət vermirəm. Lakin, şahid olduğum məsələləri, daha doğrusu mənə satan informasiyaları deyirəm. 79 saylı İmişli Dairə Seçki Komissiyasının sədri, deməli, Ramil Nəsrov müxalif düşüncəli insanlara, kim ki çıxıb namizədliyi qeydə alırdı, müxalifə yönümlü hər hansı bir imişliyin rəhbərliyi bağlıdır, hər hansı bir çıxış etməsi ehtimal olunur şəxsə 15-20 hektar torpaq, deməli, vəd edirdi. Çox maraqlı faktor. Bu, bilirsiniz nətərdir. Və bunu William Hacıyevin adından deyirdi ki, sən bir hədinə, mən, siz də deputatlığa namizəd olmuşsunuz. Mən gedib, bilirsiniz, bax, mənim 79 saylı Ümid Partiyası tərəfindən, mənim namizədliyim 79 saylı imişli, demək, rayon Dairə Seçki Komissiyasından, deməli, namizədliyim irəli sürülmüşdü. Mənim imza toplama kampaniyasında həmin William Hacıyevin şəxsi təşəbbüsü ilə, mən yəqin ki, bu Ramil Nəsrovun da orada əli var, çünki Ramil Nəsrov İmişlinin keçmiş polis rəisi Təyyar Nəsrovun oğludur. Yəni, bu polis oğludur, müəyyən məsələdir, mən polisin fəaliyyətini şübhə altına almıram, əstağfurullah. Amma oğlunun bu əməlləri görsənir ki, bilmədiklərini yəqin atasından öyrənib. Söhbət ondan gedir ki, adam mənim iki vərəqimi deməli, elə bir vəzifə saldırmışdı ki, ümumiyyətlə o vərəqlər qəbul olunmurdu. Yəni, Dairə Seçki Komissiyası tərəfindən namizədə 10 vərəq verilir. Bunun 9-u keçərlidir, yəni 450 imza keçərlidir. Amma mənim 8 imza vərəqim qalmışdı. Namizədliyimi verməməkdən başqa-başqa bir çaram qalmadı mənim. Aynen. Yəni, bütün bunların hamısı, yenə təşkil edirəm ki, William Hacıyevin bilavasitə təşkilatçılığı inandıdır. Çox təəssüf ki, bizim verilişimizin vaxtı məhduddur. Ona görə, hətta bizim internet sorğumuz var idi, onu təqdim edə bilmədi izləyicilərimizə. Çünki sizdə kifayət qədər farklar genişdir. Mən sonda bir sualla müraciət etmək istəyirəm. Sizcə bu icra hakimiyyəti başçılarının bayaqları verilişin əvvəlində dediyim kimi, son bu artıq 4-cü icra başçı, hətta Yevlaxın keçmiş icra başçısını nəzərə alsaq, 5-ci icra başçısıdır ki, həbs olunur. Özü də ki, belə səsli küylü həbslərdir. Sizcə bu formaldır mı, ya bunun davamı olacaq mı? Necə dəyərləndirirsiniz? Bir dəqiqə ərzində zəhmət olun. Makedonlu İskəndər deyirdi ki, bir quzunun rəhbərlik etdiyi aslan ordusu məni ömrümdə qorxutmaz. Lakin bir aslanın rəhbərlik etdiyi quzu ordusu ilə bağlı mən bunu deyə bilmərəm. Bu, çox maraqlı bir nüansdır. Baxır, bu məsələ hansı məqsəd daşıyır? Baxır, bu məsələdə, belə deyək də, kimlərin sıradan çıxarılması məsələsi var. Bir də əksər Aran rayonlarında gedib bu həbslər, Mirzə Axtağı iftisinin olmalı. Və yenə deyirəm, mən bu həbslərin səmmiyyətini özümü inandıra bilmirəm. Niyə görə inandıra bilmirəm? Məsələn, Sabirabad rayonunun deputatı olan bir şəxs ki, o deputat idi, atasına heykəl qoydurmuşdu Sabirabadda, bilirsiniz də. Biz mətbuat işçilərinin, şəxsən mənim deməli, müəyyən instansiyalar yazmağımdan, müraciətlərimdən sonra adam götürüb aparıb həyətinə qoydu. Bu zeyniyyətin sahibini Hacı Qabul icra başçısı qoyurlar və bunu islahat kimi qəbul edirlər. O baxımdan mən bu məsələlərə inana bilmirəm və bir son olaraq bir məsələni də diqqətə çatdırım. Görürsünüzmü, bunların bütün deməli, həbslərin hər biri deməli, dövlət yardımlarının mənimsənilməsi və s. və ilaxır məsələlərdən gedir. 95-2011-ci ildə Yaponiyadakı zəlzələ zamanı dövlətdən daha qabaq onların kriminal deməli, bir qruplaşma var, Yakuza. Yakuzanın üzvləri dövlətdən qabaq xalqına deməli, yardım edirdilər. Bu, Yapon belə deyək də, təfəkkürünü, Yapon kriminalını, Yapon cinayətkar aləminin düşüncəsi, bu Azərbaycan məmurunun düşüncəsi. Yadıma bilirsiniz nəyə saldı? Deyir ki, ağ akulalar nə qədər yeyirlər, yesinlər, bütün hallarda acdılar. Bəzi Azərbaycan məmurları ağ akulalardan da çox təhlükəlidir. Çox təşəkkürlər. Mən təşəkkür edirəm. Təəssüf ki, bizim 24 dəqiqəlik proqramımızın vaxtı sona çatdı, amma deyiləsi çox sözlərimiz var. Yəqin ki, gələcək günlərdə bu mövzuya qayıdacaq. İnşallah. Çox sağ olun, təşəkkürlər. Siz sağ olun. 24 dəqiqəlik proqramımızın sona çatdıq.
Verilişimizin qonağı Ümid Partiyasının sədr müavini, Konflikt Az saytının baş redaktoru Acı Bakir Həsənbəyli idi.